Ə, salam əziz həmkarlar. Mən bu gün sizə 2022 test bankından iş formaları mövzusunun testlərini izah eləyəcəm. Zəhmət olmasa kanala abunə olmağı, ə, bəyənib şərh yazmağı unutmayasınız. 1-ci sualdan başlayaq. Cədvələ əsasən uyğunsuzluğu müəyyən edin. Yəni doğrunun hətta yanlış, yanlışın hətta doğru axtarmalıyıq. Deyir qrupla iş formasını obyektiv qiymətləndirmək mümkün olmur. Xeyr, əslində qrupla iş formasını obyektiv qiymətləndirmək olur. Deməli Doğruna qədər yanlış verir. Ona görə bir bunu seçirik. Sinifdə təhsil fəaliyyəti 4 formada qurula bilər. E, doğrudur. Yəni fərdi iş, qruplarla iş, cütlərləni iş, kollektivləni iş. Yəni olar. 4 formada mü ə, mümkündür. Doğruna qədər doğru, doğrudur amma uyğundur. Bu bizdən uyğunsuzluq istəyir. 2-ni çıxarırıq. Fərdi iş forması sinifdəki bütün şagirdləri ə, bir fəaliyyətlə birləşdirir. Xeyr təşkil birləşdir. Yəni fərdi iş forması sinifdəki hər şagirdin öz fəaliyyətini uyğun birləşdirir. Yanlış fikirdir. Yanlışa yanlış verdiyin üçün doğru götürürük. Və o uyğunsuzluq deyil, uyğundur. Ona görə onu götürmürük. Və cütlərlə iş. Cütlərlə iş şagidlərə bir-birindən öyrənmə imkanı yaradır. Doğrudur və ən yaxşı iş formasıdır. Ona görə ıı, doğru fikirdir, amma yanlışın atdadır deyə doğru deyil. Yəni biz doğrunun hətta yanlış, yanlışın hətta doğru axtarmadıq. Yəni uyğunsuzluq var. 1-lə 4-də uyğunsuzluq var. Cavcb çeybəndidir. Ümumiyyətlə yəni bu nə deməkdir? İş forması nə deməkdir? Ümumiyyətlə biz kurikulum ə, tərifində nə demişdik? Kurikulum demişdik ki, təhsilin və ya təlimin məzmunu, təşkili, qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə birləşdirən konseptual sənətdir. Yəni təlim ə, dedikdə, yəni təlimin Məzmunu, təşkili, qiymətləndirilməsi. Məzmun dedikdə onun içində ümmi təhsil nəticələri, inteqrasiyadır, məzmun xətti, taksonomiya, təfəkkür, bili fəaliyyət və s. onlar öz əksini tapır. Təşkilin içində dedikdə strateji öz əksini tapır. Strategiya nədir? Mən qarşıma qoyduğum məqsədə necə getməliyəm? Mən hansı öyrənmə fəaliyyətlərindən istifadə etməliyəm? Mən hansı iş formasından, iş usulundan, metodundan istifadə etməliyəm? Necə öyrənmə mühiti qurmalıyam? Öyrənmə fəaliyyətim nə olmalıdır? Qarşıya qoyduğum məqsədə hansı yoluna getməliyəm. Yəni bunlar mənim strategiyamdır. Bunlar mənim üsullarımdır, yanaşmamdır. Bunlar hamısı strategiyada özəksin tapır. Yəni təşkildə özəksin tapır. Yəni bunların içində aid olanlardan biri də təlim formaları və ya iş formalarıdır. Təlim formaları da ümiyyətlə iş formaları dedikdə, təlim forması deyirlər, iş forması deyirlər. Onlar fərdi iş, cütlərlərlə iş, qruplarla ilə iş və kollektivlə ilə iş adı altında dörd yerə bölünür. Fərdi iş deyəndə nə başa düşürük? Fərdi iş deyəndə Müəllim sinifdə fərdiş zamanı şagirdlərin özünü qiymətləndirməsə zəmin yaratmaq başa düşürük və ya da şagirdlərin müstəqil fəaliyyəti əsasında təşkil olunan iş forması başa düşürük və ya da fərq daxili intellektə sahib şagirdlərin marağını cəlb edən iş forması başa düşürük və özünü qiymətləndirmə burada öz əksini tapır. Hətta metaqognitivi biləyin əksidə bu iş formasında e, mövcuddur. Bu iş formasındakı uşaqlar sərbəst düşünə bilirlər. Çünki onlar artıq metakognitiv bilik onlarda artıq formalaşıb. Müstəqil e, iş zamanı, yəni uyğun üsulları, formaları seçə bilirlər. Onlar analiz eləyə bilirlər, onlarda analiz eləmək qabiliyyəti yüksək olur. Ancaq əməkdaşlıq qabiliyyətləri zəyif olur. Ona görə əməkdaşlıq arxa planda qalır və onlarda ə, bu fərdi iş ə, formasını sevən şagitlər sinifdə şagit sayı çox olanda, yəni bu iş forması sinifdə şagit sayı çox olanda tətbiq olunması biraz çətin olur. Çünki ə, artıq yəni fərdi iş formasını sevən şagitlər kollektivdə işləməkdən qaçırlar. Həm də bu iş forması müsbət cəhətlərindən biri odur ki, şagitlərdə şagitlərin zəif tərəflərini görə bilirik hətta həmçinin də şagitlər özləri üçün də münasib üsulu seçə bilirlər. Bu iş formasından tətbiq edəndən sonra bu iş formasında qətiyyən rأي vermə bacarığı yoxdur. Çünki bu iş forması zamanı şagitlər bir-biri ilə ünsiyyətdə olmurlar deyə bir-birinə də rأي verə bilmirlər. Və şagitlər də belədir ki, şagidlər də müəllim bu iş formasından istifadə edəndə uşaqları daha yaxından ə, izləyə bilir. Çünki onları artıq ə, fərdi fəaliyyətlərini izləyir. Onlara fərdi şəkildə yanaşır. Fərdi şəkildə ünsiyyət qurur, qurur və şagidlər də özləri üçün o, uyğun olan üsulu da seçə bilirlər və şagidlərin öz templəri olur, həmən tempdə işləyirlər və ə, öz, yəni biliklərindən ə daha artıq əmin şəkildə irəliləyə bilirlər. Bəs cütlərlə iş nədir? Cütlərlə işdə sadəcə fərdişin hə, onda deyim ki, mənfi cəhət oldu ki, çox vaxt gedir. Bəs cütlərlə iş nədir? Cütlərlə işləyiş iş formalarından biridir. Burada artıq Qarışıq qiymətləndirmə özdəksin tapır, fikir verin. Fərdi işdə özünü qiymətləndirmə özdəksin tapır, amma cütlərlə işdə qarışıqlı qiymətləndirmə özdəksin tapır. Çünki şagirdlər daha yaxından bir-birinə kontakt olurlar və bu səbəbdən də ən yaxşı iş forması cütlərlə işdir. Biz demişdik, ən yaxşı iş üsulu hansıdır? Əqli hücum və ya beyin həmləsi cavabdır. Cütlərlə işdə işte, ən yaxşı iş formasıdır. Çünki cütlərlə işdə, işte, qruplarla işdə, işte, şəxslər arası intellekt e, formalaşmış olur. Uşaqlar bir-birini daha aktiv şəkildə dinləyirlər, bir-birinin işini dəyərləndirirlər. E, Rəy vermə bacarıqları zəyif olanda Ola bilər ki, bu iş forması biraz uğursuz olsun, ancaq əsas odur ki, uşaqlar burada məsuliyyət dərk edirlər, fikirlərini bölüşürlər və buna uyğun optimal imkan yaranır. Həmçinin yüksək rəy vermə bacarığı da formalaşa bilər. E, müzakirəyə əsaslanan iş forması olur. Uşaqlar ünsiyyət qururlar, e, bir-birini e, belə deyək, dinləyə bilirlər, qarşılıqlı fikir mübadiləsi apara bilirlər, bir-birindən öyrənmə qabiliyyətləri artır, daha güclü şagitlərdən nə isə öyrənirlər. Yəni çətini çəkən şagitlər özlərindən daha güclü şagitlərdən nə isə öyrənə bilirlər və daha şagitlər bir-birilə daha yaxından əməkdaşlıq edirlər, daha yaxından qarşılıqlı fikir mübadiləsi ilə əsürürlər və həmçinin buradan şagitlər də demək olar ki, bələdiyyə ki incə dediyim kimi bir-birinə rəy vermək rəy vermək formalaşır və həm də həm özləri öyrəmiş olan, həm də ki qarşısındakı partnyorun da öyrənməsinə zəmin yaratmış olurlar və ən əsası burada ünsiyyət qurma bacarığı formalaşır. Bəs qruplarla işlədi, qruplarla iş isə burada bayaq biz fərdi işlədik ki, fərdi işdə şagirdin müstəqil Ə, sərbəst düşünməsinə real imkanlar yaranır. Ancaq ə, qruplarla işdə işte şagirdin sərbəst fəaliyyətinə imkan yaramış olur. Çünki burada artıq uşaqlar bilik bacarıqları tətbiq edirlər və obyektiv qiymətləndirə bilirlər. Fərqli fəaliyyətlər tətbiq edə bilirlər. Amma ə, iş formalarının içində demək olar ki, ən çətin idarə olunan ə, iş forması həm mass qruplarla işdir. Çünki burada ə, şagirdli ə, uşaqlar hamısı bir yerdə hazırlanırlar və e, burada şəxslər arası intellekt də düzdür, formalaşmış olur və e, fərdi xüsiyyətlər də düzdür. Bəzən də nəzərə alınır. Niyə? Çünki məsələn bir qrupda hamısının savadlı, hamısının daha belə deyək, savadlı, bəzilərinin biraz zəif bilən e, qruplardan iki, məsələn bir zəif qrup, bir güclü qrup qurmaq olmaz. Hər qrupun içində zəif, güclü, orta səviyyədə bilən olmalıdır və hər qrupun içində çalışmalı ki, 4 nəfərdən çox olmasın. Ancaq indi deyirlər ki, məsələn, 15 nəfər qruplara bölün. İndi onun ən maksimumunun elə dikə deyirlər, bilmirəm. Yəni deyirlər böyük qruplar 15 nəfərdən çox olur. İndi həqiqətən siniflərdə uşaqların sayının çoxluğundan ideyə gəlir. Həmçinin e Kiçik qruplar, düz qruplarla iş forması var, böyük qruplar var, kiçik qrup var. Amma kiçik qruplarla iş forması əsasən müasir təlimdə istifadə olunur və kiçik qruplarla iş formasında şagirdlər öz fikrini irəli sürə bilirlər, əməkdaşlıq formalaşır, onlar qaydalar tərtib eləyirlər, müxtəlif mövqelərdən yanaşırlar obyektiv qiymətləndirə bilirlər fərdi xüsusiyyətləri bacarıqları da bəzilənlə yəni bir-birlərindən ayırd edə bilirlər meyarları düzgün qoya bilirlər çünki artıq qiymətləndirmə bacarıqları artıq onlarda formalaşmış O olur. Ancaq mənfi cəhətləri ondan ibarətdir ki, uşaqlar haqqında ayrı-ayrılıqda geniş məlumat əldə edə bilmirik, şagirdlərin zəif tərəflərini görmək, hamısını görmək çətin olur, biraz səs-küllü olur və bəzi şagirdlər çox, bəziləri isə az işləyirlər burada. Ümumiyyətlə cütlərlə və qruplarla iş formasının oxşar cəhətləri də var. Onlara da deyək, cütlərlə və qruplarla iş formalarında bilik və bacarıqların tətbiq etmək üçün biz daha çox şərait əldə etmiş oluruq və burada müxtəlif fəaliyyətləri həyata keçirə bilirik. Və həmçinin şagirdlərin rəy vermə bacarıqları yüksək olmayanda belə cütlərlə, yəni yüksək olmadığı halda rəy vermə bacarıqları bir-birinə rəy verə bilməyəndə cütlərlə, qruplarla iş formalarından biz istədiyimiz nəticəni əldə edə bilmərik. O zaman yəni uğursuz olar. Ona görə rəy vermə bacarıqları bəzən yaxşı olmadıqda bu qrup işlərindən uğursuz nəticə əldə edə bilərik. Həmçinin cütlərlə və qruplarla iş formalarında bəzi uşaqlar çox, bəziləri də az işləyirlər. Bu da uşaqların fərdi fəaliyyətini izləməyə çətinlik yaratmış olur. Həmçinin bu iki cütlərlə və qruplarla iş formasında uşaqlarda bir-birini fəal dinləmək bacarığı düzdür formalaşır və öyrənmə prosesində çətinlik Çatını çəkə şagidlərin güclü şagidlərdən öyrənməsinə də müəllim şərait yarada bilər. Həmçinin bu iki iş formasında şəxslər arası intellektə sahib uşaqlar üçün daha yaxşı olur, daha həl verilishli olur və xaos yaramamış olur. Və ən axırincisi kollektivlə, yəni bütün siniflə iş forması burada ünsiyyət yaratma bacarığına ən pik nöqtəyə çatır, təşəkkül tapır inkişaf edir və kollektivlə bərabər müzakirənə aparsan, düzdür, xahiçik səs küy çox olur və utancaq şagidlər kənarda qala bilirlər və birəs kollektiv fəaliyyətə alışmaq bacarığı bir növ sizin ünsiyyətinizə bü növrə qoymuş olur. Və uşaqlarla bir-birinin fikir yuritməyə, bir-birinə hörmətlə yanaşmaq yavaş-yavaş formalaşıb və daha çox fikir mübadiləsi öz əksini burada tapır. Yəni daha çox, düzdür, fikir mübadiləsi digər yandırır amma daha çox fikir mübadiləsi bu iş formasında öz əksini tapır və ən əsası ən əsası ə, bu ə, yəni Das vaxt bütün siniflə iş formasını tətbiq edəndə çatışmazlıq əgər yaranarsa, o zaman pedaqoji prosesin hansı prinsipi pozulur? Əlbəttə ki, təlimdə bərabər imkanların yaradılması prinsipi də pozulmuş olur. İndi gəlin suallarımıza baxaq. Mən özüm ətraflı məlumat verdim ki, testləri işləyəndə bizə rahat olsun. Deməli, birinci sualımız 1.4 bir, oldu. Onun açıqlamasını verdim. İkinci sualda nə deyir? Bu iş formasında şagirdlərdə həmçinin dir, birini dil fəal dinləmək bacarığı da formalaşır. Bu iş forması öyrənmə prosesində çətinlik çəkən şagidlərin güclü şagidlərdən öyrənməsinə şərait yaradır və şəxslər arası intellektə sahib şagidlər üçün xüsusilə əlverişlidir. Şəxslər arası intellektansındadır həm cütlərlə, həm qruplarla işdə mövcuddur. Ona görə fərdinini çıxırıq, ancaq qruplarla iş olmaz. Yəni kollektivdə də şəxslər arası qoya bilmərik, çünki orada xaosik səs-küy o olur. Ona görə 2d Bdir. 3-ə baxıram. Hansı iş formasında bəzi şagidlər çox, bəziləri az işləyə bilər ki, bu da şagidlərin fərdi fəaliyyətini izləməyə çətinlik yaradır. Hə, əlbəttə ki, cütlərlə və qruplarla işə aətidir. Ayıqları ortaq cəhətlərini sadalayanda onları mən dedim ki, bəziləri az, bəziləri çox işləyə bilər. Bu da onların fərdi fəaliyyətini izləməyə əlbəttə ki, çətinlik yaradır. Buna görə 3D-dir. 4-də deyir ki, şagitlərdə rأي vermə bacarıqları yüksək olmadıqda bu iş forması uğursuz ola bilər. Bu da cütlərlə, qruplarla rأي vermə bacarıqları, yəni qiymətləndirmə bacarıqları Düzgün formalaşmayana istədiyimiz nəticəni də əldə edə bilmərik çünki qiymətləndirmə də əhəmiyyətli olur. Mən düzgün rəy verə bilmədim. Deməli düzgün də qiymətləndirə bilmirəm. Həm cütlərlə, həm qruplarla bu problem yarana bilər. 5-ci suala baxıram. Verilən xüsusiyyətlərdən hansı iş formasına aid deyil? Şagidlər bir-birindən öyrənmək imkanı olur. Şagidlərin bir-birindən öyrənmə imkanı olur. Bu cütlərlə, qruplarla ikisində də olur. Ona görə S ilə yeni çıxır. Problemin həlli üçün birlikdə çalışırlar, kollektivlə iş, bütün siniflə iş, buna aid olur. Şagidlərdə yardımlaşma bacarığı formalaşır. Bu da qruplarla, küllələrdə var, amma fərdiyə aid heç bir cümlə verilmir. Ona görə sevabımız D bəndə olur. 6-cı suala baxıram. Şagidlər öz templəri ilə işləyirlər. Bildiklərindən daha əmin olurlar. Düzgün yönləndirilildiyi təqdirdə öz öyrənmələri haqqında təsəvv təsəvvürə malik olurlar və müstəqil şamanı onlar üçün münasib olan üsul və strategiyaları müəyyənləşdirə və istifadə edə bilirlər. Əlbəttə ki, bu fərdişdir. Çünki fərdişdə biz dedik ki, uşaqlar özünü qiymətləndirmədən istifadə edirlər. Özlərinin zəif, güclü tərəflərini görürlər. Metakognitiv bilikmən də yüksək olur. Çünki sərbəz düşünə bilirlər və əməkdaşlıq onlarda arxa planda qalır və ən əsası rəy vermə bacarığı burada olmuş, çünki müstəqil fəaliyyət göstərirlər. Fərdi bacarıqları, qabiliyyətini uyğun tapşırıq onlara verilir və bu tapşırıqlarda fərdi olar olaraq yerinə yetirirlər. Çünki fərd daxili intellekt onlarda inkişaf eləyibdi. Və ıı, bu üsulun üstün cəhətlərindən biri odur ki, şahidləri daha yaxından izləmək olur, fərdi fəaliyyəti izləmək olur və onlar özü üçün uyğun olan üsulu da ümumi eyni də bilirlər. Ona görə 6A-dır. 7-yə baxıram. Hansı şək forması fərtdaxili intellektə malik şagirdlərdir? Əlbəttə ki, metakognitiv biliyi olan, yəni fərtdaxili intellektə, e, danə özü üzərində işləməyi sevən, əməkdaşlıq olmadan e, özü işi yerinə yetirməyi sevən fərdi şəkildə tapşırığı yerinə yetirən, fərdi şəkildə analiz edən, fərdi şəkildə işi icra edən insanlar fərdi sürətlə də tapşırığı analiz edə bilmiş olurlar. Ona görə fərdi iş, yəni fərq daxili 7-dir. 8-ə baxıram. Hansı iş formasında bilik və bacarıqların tətbiqi üçün daha çox şərait yaranır və fərqli fəaliyyətlər həyata keçirmək O olur. Əlbəttə ki, qruplarla işlə. Çünki qru qrupu idarə etmək e, burada deyir, bilik və bacarıqların tətbiqi üçün daha çox şərait yaranmış olur. Bax, bütün siniflə olanda, bütün siniflə işdə o xaos yaranmış olur. Çünki bütün siniflə iş idarə etmə çox çətindir. Qarışıqlıq yaranır, e, səs-küy olur, yəni Belədir ki, bax böyük qruplarla işi idarə etmək çox çətindir. Kiçik qruplarla işi idarə etmək rahatdır. Böyük qruplarla işdə elə kollektivlə işə biraz yaxın olur. Ona görə varianta baxıram ki, görüm e, məsələn, e, əgər variantlarda desək ki, məsələn, xaos çox yüksək səviyyədədir, onda variantın böyük qruplarla işdə ola bilər, kollektiv kollektivdə ola bilər. Çünki kollektiv və böyük qruplarla işin demək olar mahiyyəti eynidir. <coughs> və variantlarda indi bizdən onu istəmir, sadəcə deyir ki, fərqli fəaliyyətlər keçirmək olur. Fərqli fəaliyyəti mən kollektivdə eləyə bilmərəm, qruplarla eləyə bilərəm. Ən çox da kiçik qruplarla olur, çünki bayaqlar dedim ki, kiçik qruplarla iş forması müasir təlimdə daha geniş istifadə olunur və əməkdaşlıq bacarığı daha ön planda olmuş olur. Ona görə cavabım C bəndidir. Çünki bütün siniflərlə iş, kollektivlə ilə iş elə eyni şeydir. O da xaos yaradır. Ona görə səs küy arxa plana düşür. D ilə Y. 9-a baxıram. Bu iş formasında <coughs> üzr istəyirəm. Bəzi şagirdlər çox, bəziləri az işləyə bilər ki, bu da şagitlər arasında narazılığa səbəb olur. Əlbəttə ki, qruplarla işdə, yəni böyük qruplarla işdə ən çox bu problem yaranır ki, uşaqlar Yəni uşaqlarda bir növ yəni belə problem nəyə görə yaransın? Çünki deyir bəzi şagidlər çox, bəziləri az işləyirlər. Qruplarla işdə olur. Bəzi məsəl müəllim qrupları düzgün bölməyəndə ən çox olur və ya da sayı çox olanda belə olur. Məsəl bir qrupu çox savatdir, bir qrupda çox zəifdir. İstərsəmiz belə problemlər yarana bilər. Ona görə 9-cu sualımızın cavabı C bəndi o olar. Keçək 10-cu sualımıza. Onda deyir ki, fərdi iş cütlərlə iş qrupları üçün fərqli intellektə və introvert şəxsiyyət şəxsiyyət növünə sahib şagidlər üçün daha uyğundur. Introvertdən, yəni daxilə yönəlik şagidləri nəzərdə tutur. Yəni içinə qapalı, heç kəslə danışmayan, heç kəslə münasibət qurmayan, əsasən üzçinə qapanlıq olanları nəzərdə tutur. Ona görə burda cavabımız fərd daxil olduğuna görə fərdi şkoturluq, ona görə 1a-dır. Şagidlər bir yerdə öyrən. Şagidlərin bir yerdə öyrənməsi tapşırığı yerinə yetirmək üçün bir-birindən əməkdaşlığı, qarşılıqlı əlaqəsi varsa, cütlərlə işdir və şagidlərin əməkdaşlıq etməyə, ünsiyyət qurmaq, təcrübələri bölüşmək. Bax, təcrübələri bölüşmək elə avtomatik bunun qruplarla iş olduğuunu göstərir. Çünki əməkdaşlıq kisində də ola bilər. Qruplarla da, cütlərlə də. Amma təcrübəni bölüşmək qruplarla aiddir və bir ki, təcrübələri bölüşmək kimi həyat bacarıqlarının formalaşması üçün çox həlvədir. Əlbəttə ki, bu qruplarla işdə ola bilər. 1A, 2B, 3C. A, A bəndə. 11-ə baxıram. Fərdi işdə şagidin özünü qiymətləndirməsinin obyektiv aparılması üçün düzgün meyarların tərtib olması vacibdir. Bəli, biz düzgün meyar qoysaq uşaq öz özünü doğru qiymətləndirər. Bir doğrudur. Bizan uğunluğu istir. Bir doğru. 2-yə baxırıq. Cütlərlə iş ə təha operativ cütlərləni işi daha operativ qiymətləndirmək üçün qarşılıqlı qiymətləndirmədən istifadə mümkündür. Bəli, çünki cütlərlə də 2 nəfər olur və bir-birini qarşılıqlı qiymətləndirirlər, yoldaş qiymətləndirməsi demək olar. 2 də doğrudur. Cavab 1 2 C-dir. 3-də də deyir ki, qrup işi zamanı müəllim həm məzmunu, həm də şagidlərin qazandıqları bacarıqlar qiymətləndirə bilər. Doğrudur. Bütün siniflə iş zamanı qiymətləndirmə müəllimin hazırladığı meyarlar əsasında aparılır. Bu da əlbəttə doğrudur, amma yanlışın hətən də seçə bilmərəm. Yəni müəllim meyarlar müəyyən edir, onun əsasında da qiymətləndirmə aparır. Doğrudur. 12-yə baxıram. Şagirdlərdə empatiya hissi formalaşır. Yəni empatiya hissidir qarşı tərəfi anlamaq. Bu da qarşı tərəf kim olur? 2 Ki nəfər. Cütlərlə işdə olur. Və şəxslər arası intellekt varsa bu cütlərlə və qruplarla olur. Ona görə birinci cədvəlim cütlərləndi, ikinci cədvəlim cüt və qruplarla olur. Bu biraz yanlış. Qruplar cümlənə onu qələ ilə cütlərləni götürək. Amma cüt və qruplar olsaydı lap yaxşı olardı. Çünki şəxslərarası intellekt biz demişdik həm cütdə var, həm qrupda, amma qrupu da qoysa onda birinci abzasımızda empatiya hissəsi olanda biraz problem yaranıb, çünki qrupa aidiyyəti yoxdur. Yəni biraz birinci cədvəli, birinci qrafamız cütlərə aiddir, ikinci qrafamız çüt və qruplara aiddir. Yəni belə nəzərinizdə saxlayın. 13-cü sualda deyir ki, fərdiş zamanı çatışmazlıq arada çatışmazlıq haqqında verilənlərdən biri yanlıştır. Hər bir şagidin fəaliyyəti ilə maraqlanmaq, bəli. Fərdi olaraq əks əlaqə qurmaq, olar. Fəaliyyətlərə rəy və münasibət bildirmək, bəli, mümkündür. Hətta təxli və introvert şəxsiyyət növünə şagitlər üçün daha uyğun, daha uğurludur, doğrudur. Düzgün qiymətləndirmə meyarını müəyyənləşdirmədikdə müəlləşdirmə, şagitlər arasında yersiz rəqabət olur. Xeyr, əslində, yəni düzgün qiymətləndirmə olmayanda bütün iş formalarında çatışmazlıqları biz görə bilərik. Yəni rəqabət sözü ümiyyətlə yoxdur bu şurmasında. Ona görə elə E bəndi yanlıştır. Cavab E bəndə 15-ə 14-ə baxıram. Utancaq və passiv şagitlər diqqətdən kənarda qalır. Əlbəttə ki, bütün siniflə işdə, yəni kollektivlə işdə biz bayaq dedik ki, kollektivlə işdə bütün şagitlər də bütün şagitlər eyni problemin həllinə cəlb olunurlar. Çünki ə, cəlb olunurlar və çünki orada daha çox fikri mübadiləsi ön planda olur, ünsiyyət yaratma bacarığı təşəkkül tapır. O da bütün siniflər, yəni kollektivlə işə aiddir. 14yədir. 15-ə baxıram. Hansı metod iş, hansı metod deyil? Yəni metoddadır iş usuludur. İş usulu dənsə, axırı işlə qotaran bilincli formaya aiddir. O da B bəndidir. Çünki 4 dənə iş forması var. Fərdi, cütlərlə, qruplarla, kollektiv, yəni bütün siniflər. 16-ya baxıram. 15-də oldu. 16-da deyir aşağıdakılardan biri müəllimin fasilitasiya bacarığına aiddir. Fasilitasiya nədir? Müəllimin mentorluğu, şagirdi yönəltməsi, istiqamətləndirməsi, hamısı fasilitasiya aheightdir. Şagitlərdə öyrənməyə motivasiya yaradılmasına xidmət edir. Öyrənməyə motivasiya yaradılmasına xidmət edir. Bu doğrudur. Müəllim onu yönləndirir. Yeni anlaşlar izahlı verilməlidir, izahsız yox. Eləcə anlaş desəydim, hə, onun izahsız verərdim, amma yeni isə yeni anlaş izahına verilməlidir. İki yanlışdır. Qrup qrup işini təlim məqsədinə əsasən qiymətləndiririk. Biz fəaliyyətə əsasən yox. Qrup işinmək təlim məqsədimiz nədir, ona uyğun baxırıq, ona uyğun da qiymətləndiririk. Onun görə 23 cavab C bəndə. Şagidlər arasında əməkdaşlığın yaranmasına şərait yaradır, müzakirəni artırır, doğrudur. Müəllim, yəni uşaqları yönləndirir, istiqamət verir və hər bir şagidin çıxışından dərhal sonra rəy verir, münasibət bildirir. Bəli, yeri yerində, vaxt vaxtına rəy verəndə istədiyimiz nəticəni dəldə eləyə bilərik. Cavab 23. 17-yə baxıram. Biri motivasiya yaradılmasına şərait yaratmır. Qapalı suallı suallı problem qoyması. Qapalı sual nədir? Yəni ə, konkret cavabı olan sual. Konkret qaab olan sual qoysam uşaqlarda necə əql fəaliyyəti olur, o yada bilərəm. Necə ə, necə onlarda beynində sual işarəsi qoy yarada bilərəm. Əlbəttə ki, qapaq sualdan alınmaz, açıq sualdan alınar. Məsələn, ə, Azərbaycan nəyətin inkişaf edir? Məsələn, hərən bir cavab ola bilər. Amma, amma biz harada yaşayırıq? Azərbaycanda. Haradanı hamı bilir. Bu qapalı sualdır. Amma necə, nə üçün, nə səbəblə bu tip suallar açıq suallardır. Ona görə cavabım A bəndidir. Tədqiqat imkan imkanının olması. Bəli, tədqiqat aparanda uşaqlar aktivəsi formalaşır. Ob'ektin maraq yaradan olması, bəli, unikal obyektlə və ya fərqli obyektlərlə uşaqlarda maraq oyadan obyekt olanda uşaqlarda əqli fəallıq formalaşır. Ob'ektin yaradıcılığına şərait yaratması, açıq suallardan istifadə əlbəttə ki motivasiyanı formalaşdırır. Amma burada cavab hər biri yanlışdır. 18-də nə deyir? Biri açıq sualdır. Ümumiyyətlə açıq sual mən dedim ki, e, yəni konkret cavabı olan suallar konkret cavabı varsa, ə, bunlar qapalı suallardır. Amma konkret cavabı yoxdursa, bu açıq suallardır. Yəni yadda saxlayaq ki, açıq sualların bir neçə dənə cavabı olur. Yəni hərə özünə uyğun cavab verir. Açıq suallardır. Amma qapalı suallarda artıq Bir cavab olur, hamı da eyni cavabı vermiş olur. Məsələn, qapalı suala mən hansı sualları misal çəkə bilərəm? Məsələn, kim, harada, nədən ibarətdir, nəyə deyilir, necə adlanır, neçənci il, nə vaxt? Ə, açıq suala nə misal deyə bilərəm? Məsələn, münasibətinə əsaslandırmaq, təkliflər irəli sürmək, öz düşüncən, problem aradan qaldırmaq, necə əlaqələndirərsiz, necə genişləndirərsiz, fikrinizcə nədir, sizcə nədir? Baxın belə sözlər A açıq suala aid olur. Yəni qapalı sual konkret cavabı olur, hamının cavabı eyni olur. Amma açıq sualın cavabı eyni olmur. Hər kəs öz beyin məhsuluna görə cavablandırır və cavablar da müxtəlif olur. İndi A bəndinə baxaq. Axundzadə qut qarşılığının hansı səhnə gücsək qiymətləndirir? Bu konkret cavabı var. Çünki qapalı sualdır. Hamı bilir ki, ədəbiyyatçılar bilir ki, hansıdır. Yəni cavabı təxmin edilə bilən qapalıdır, cavabı təxmin edilə bilməyən açıq sualdır. Bu qapalıdır. Sonra Nizami Gəncəvi Xosrov Şirin poemasını yazdıqdan neçə sonra İskəndərnəməni yazıb. Bunun da konkret tarixi var. E, Molla Panah Vaqifin yaradıcılığında və mara, e, yaradıcılığında Maraq neçəncə e, yaradıcılığına Maraq neçəncə əsirdən başlamışdı. Bunu da konkret ədəbiyyatçılar bilər ki, nədir cavab. İndi də bu ədəbiyyatçılar kimyaçılar ədəbiyyatdan salmaz, ədəbiyyatı da kimyaçılardan salmış. İndi hərən öz ixtisasını oğunsandır. Yəni ondan narahat olmayın. Molla Panah Vaqifin öz dövründə Mərhəmmət və insan gözəlliyi mövzusunda yaradıcılığa münasibət necədir? Yəni mənim münasibətim necədir? Mənim düşüncəm necədir? Hərəndə öz düşüncəsi var. Hərəndə ar ayrı-ayrı cavabı var. Cəfər müxtəlifcə bu açıq sualdır. Cavab D bəndidir. Y də də verilmiş söz birləşmələrindən hansının aslı tərəfi cinqidri samitlə bitir? Bu da konkret qaydası var. Qapalı sualdır. 19-a baxıram. Biri açıq sualdır. Torpaqların ən çox deqre deqradasiyaya məruz qalması hansı regionda daha intensiv olur? Coğrafiya çıxar yəni bunun konkret cavabı varsa qapalıdır. Bəc bu da növündən xammal kimi ən çox nədə istifadə olunur? Qapalıdır, çünki konkret cavabı var. Dünyanın siyasi xəritəsində müxtəlif rənglərlə nəyi əks etdirilir? Nəyi əks etdirirlər? Bu da qapalıdır, konkret cavabı var. Sonra D dey deyir, BMT-nin beynəlxalq mübarizələrinin tənzimlənməsində rolunu necə dəyərləndirirsən? Necə əlaqələndirirsən? Problemi necəradan qaldırırsan, qarşılığını necə alırsan, necə dəyərləndirirsən, təklif irəli sürürsən, qiymətləndirirsən, e, necə canlıyırsan belə suallar qiymətləndirmə, münasibət, dəyərləndirmə açıq sualdır. Ona görə D bəndidir. Yükləndikdən sonra cərim mənbəyindən ayrılmış müstəvi kondensatorun lövhələri arasında məsafə 4 dəfə məsafəni 4 dəfə azatsaq Onun daxilindəki elektrik sahəsinin intensivliyi necə dəyişir? Bu da fiziklər bilər, kimyacılar bilər, konkret qaydası var, hesablayıb tapırsın. Kapalı sualdır. Cavabı da D bəndə olur. 20-yə baxıram, biri açıq sualdır. Hansı cümlə mətnin məzmunu ilə uyğunluq təşkil edir? Konkret cavabı var, çünki qaydadır. Altından xətt çəkilən sözü əvəz edən ifadəni seç. Konkret cavabı olur, qaydadır. Çünki altından xətt çəksən konkret də qaydası olur ki, bu söz bundan əvəz olunur. İnsanların bütün bədəbəxtlikləri lazım olanı etmədiklərindən daha çox lazım olmayan etdiklərindən qaynaqlanır deyimini Necə şərh edirsən? Necə qiymətləndirirsən? Necə izah edirsən? Necə canlandırırsan? Fikirləri açıq sualdır çünki hərənin öz fikri var. Hərənin öz cavabı var. Təxmin edilməyən cavabdırsa, hərənin öz cavabı varsa, fərqli-fərqli cavab varsa bu açıqdır. Amma bir cürə cavab fərzisə bu qapalıdır. Ha, hansı cavab seçib? Bəndidir. D dedir. Hansı ki yəni bu Amerika ölkəsinin adı? Qitənin azaldı azal azadlığının əldə olunmasından əldə olunmasında böyük pay sahibi olan Simon Bolivarın şərəfinə adlandırılmışdı. Konkret adı var, tarixçilər, coğrafiçilər bilər. Əsilli tərəf Azərbaycan sözləri ilə ifadə olunmuş söz birləşmələrini göstərin. Bunun da konkret qaydası var qrammatikadandır. Cavab C bəndidir. 21-ə baxıram. Doğruya doğru, yanlışa yanı, çünki uyğunluğu istəyir. Fikirlərini əsaslandırmaq üçün hansı arqument gətirə bilərsən? Bu açıq sualdır, çünki açıq sualda dedik ki, cavab hərəncinin cavabı fərqli olur. E, və yəni açıq sualın cavabı konkret olmur. Yəni e, variantsız suallar belədir. Açıq suallar da, variantlı suallar qapalı suallardır. Görürsüz, imtahanlar da deyir ki, məsələn, 50 sual, 40-ı qapağı, 10-u açıq. Yəni qəsdən əs variantlandı, konkret cavab istəyir. Onda nəsa açıqdır. Açıq, yəni hər hansı cavab istəyir, onu yazsın. Bir doğrudur. Nizami Gəncəvinin Leyli-Məcnun əsəri, Füzuni Leyli-Məcnun əsərindən nə ilə fərqlənir? Bunun konkret cavabı var. Qapalıdır ki yanlışdı. Yəni doğru nöqtə yanlış verir. Xəstəlikdən qorunmaq üçün hansı vasitələrdən istifadə özün üçün səmərəli hesab edirsən? Bu açıq sual olmalıydı. Çünki hərənin özünə xat cavabı olmalıydı. Qapalı verib, yanlışın atda yanlışdı. Bunu doğru götürürük. Cavab 1.3-dür. Azun təbəqəsinin bağlanması üçün hansı üsulları təklif edərdin? Açıqdı, amma yanlışın atdadır seçə bilmərəm. 22-yə baxıram. 22-də deyir, doğruya doğru, yanlışa yanlışsınız. Verilən problemin ən səmərəli həll yolu nə ola bilər? Açık sualı doğrudur, çünki hər anın özün özünün həll yolu olmuş olur. Bir doğrudur. Əsərin başoobrazın xüsusiyyətləri hansılardır? Konkret hər hansı bir əsər deyil, onun başoolunun xüsiyyətini isə qapalı olmalıdır. Doğruna haqqı yanlış çıxırıq. Ağacları qorumaq üçün hansı yollar təklif edərdin? Bu açıq sualı olmadı, çünki hər anın özünün yolu olur. Yanlışa yanlış verdiyin üçün doğru götürürəm. Cavab 1.3. İran üzrün siyasetinin əsas xüsusiyyətləri hansılardır? Qapalıdır. Eee, bəli, bircə dəqiqə İran üzünün eee siyasetinin hansı xüsusiyyətləri CDS İran üçün siyasətinin əsas xüsusiyyətləri hansılardır? Konkret cavabı var. Tarixdə tarixçilər bilər. Doğrudur, amma yanlışını atdadır seçənəm. 23-ə baxıram. Verilənlərdən biri qapalı sual deyil. Çaldıran döyüşün nə vaxt olub? 1514. Konkret cavabı var. Xətai Sultan Süleymanın fərqli xüsusiyyətləri hansılardır? Tarixçilər bilirlər, konkret cavabını deyə bilərlər. Sizcə müharibələrin qarşısını almaq üçün nə etmək lazımdır? Hərənə cavabı var. Sizcə necə fikrinicə necə canlıyırsan, nə edərdin? Necə olub ki öz fikrinin nədir, necə izah edirsən, öz düşüncə nədir, problemi necə aradan qaldırırsan. Bu tip, bu tip sözlər açıq düşüncədir. Və cavabım burada C-də, 23-də D-yə baxıram. Şahs-ı məxəttə hansı əsərlər keçirib, konkret cavabı var. Şahs-ı məxəttəyə həsr olunan əsərin müəllifi kimdir? Konkret cavabı var. Ədəbiyyatçılar bilir. Cavab C-də, 24-ə baxıram. A e, hansı doğrudur? Kiçik qruplarla iş formasından əsasən şagit mərkəzli təlimdə təlim modelindən istifadə olunur. Çünki bayaq dedik ki, kiçik qruplarla iş müasir dövrdə istifadə olunan təlimdir. Müasir dövrdə şagit mərkəzli müəllim yox. A yanlışdır. E, Sonda B də deyir, motivasiya prosesi şagitlərin nə öyrəndiklərini möhkəmlətməyə köməklər. Nə öyrəndiyini möhkəmlətmək dərsin axırındadır. Dərsin axırında da motivasiyadır, refleksiya. Əlbəttə ki, refleksiya. Burada refleksiya olmadı. Motivasiya dərsin əvvəlindədir yanlışdır. C-də deyir böyük qrup deyəndə şagirdlərin sayının 4 nəfərdən ibarət olduğu qruplar nəzərdə tutulur. Xeyr, 4 nəfər plus yəni lap yaxşı. 4 nəfərdən çox. Amma indi 15 plus götürürlər. Nə nə yəni belə deyildə fikirlə onun hələ tam bilmirəm. Yəni 4 nəfərdən çox desəydik doğru olardı. Yəni bu yanlışdır. 15 plus əsasən götürürlər. Sonra DDdir dey idrak taksonomiyası tədrim məqsədlərinin iyerarxiyası və təsnifatının özündə birləşdirir. Doğrudur, taksonomiya bir-birindən ardıcıllıq, zəncirvari quruluş deməkdir. Doğrudur. Təhlim nəticəsi ölçülə bilən olmalıdır. Ölçülə bilən olmalıdır. Amma burada olmamalıdır yazıb. Biz təhlim nəticəsini ölçməliyik ki, istədiyimiz nəticəni də smart texnologiyasında necədir? Spesifik olmalıdır. Nəm ölçülə bilən olmalıdır. Ədəd oluna bilən olmalıdır ə real olmalıdır, vaxta uyğun olmalıdır. Baxın onlarla nəzərə tutur. 24-də idi. 25-ə baxıram. İş formaları haqqında deyilənlər hansı fikilənəndən hansı fikir doğrudur? Fərdi iş forması introvert şəxsiyyət tipinə aiddir. Çünki özünə yönənlidir. Ekstrovert biraz deyib-gülən, biraz yüngül insanlara aidd olur. O şəxslər arasında da yəni çox amma introvert özünə qapanlıq insanlardır. Ona görə ay yanlışdır. Ekstrovert ki introvert olmalı idi. Cütlərlə iş zamanı qarşılıqlı qiymətləndirmədən istifadə olunur. Fərdi işdə özünü qiymətləndirmə olur. Ona görə bu da yanlışdır. Yəni burada qarşılıqlı qiymətləndirmə olmalı idi qrup qaydalarını e, müəllim özü tərtib etsə şagirdlər daha çox qrup qaydalarına əməl edəcəklər. E, müəllim şagitlərlə birgə tərtib etsə daha effektiv olar. Ona görə bu da yanlışdır. Bütün siniflə iş e, zamanı xarici səs-küyün olması anormaldir. Bu, yəni normaldır. Bu iş çatması bir müəttin göstəricisidir. Yəni xaosik səs gün olması normaldır, o, anormaldır. Çünki səs gündə istədiyimiz nəticəni əldə edə bilmirik. Və bu da yanlışdır. E-də deyir ki, qruplarla iş zamanı düzgün meyarlar olmadıqda qiymətləndirmə zamanı lazımsız rəqabət yarana bilər. Bəli, doğrudur. Mən düzgün meyar seçməliyəm ki, istədiyim nəticəni əldə edə bilim. Yəni uğursuz nəticə olmasın. 25 E-də doğrudur. 26-da deyir ki, iş formalarından biridir. Daha çox introvert şəxsiyyət tipinə aiddir. Introvertdə fərdi işə aiddir. Variantlarda fərdi işi axtarırıq, amma bizdən uyğun olmayanı istəyir. Yəni 4-ü fərdi iş olmalıdır, biri fərqli. Sinifdə şagird sayı çox olduqda bu iş forması uğursuz ola bilər. Doğrudur, çünki fərdi iş təkişləməyə xoşdur. Bu doğrudur. Şagitlər şagitlər də əməkdaşlıq və ünsiyyət bacarıqları inkişaf edə bilmir. Bəli, çünki onlar ünsiyyəti o qədər sevmirlər. Fərd daxil olurlar. Bu da fərdişdir. Fərd daxili intellektli şagitlər üçün daha Çox uğurludur. Bu da doğrudur. Introvertlər fərq daxil olurlar. Fərdişdir. Şagirdlərdə empatiya hissinin formalaşmasına şərait yaradan cütlərlə işdir. Özünü qarşındakının yerinə qoyur. Yanlış olan budur, uyğun olmayan budur. Cavab D bəndidir. E-də deyir qiymətləndirmə zamanı özünü qiymətləndirmədən istifadə etməyə ular. Özünü qiymətləndirmə fərdi işdədir, qarşılıqlı qiymətləndirmə cütlərlə işdədir. Cavab D bəndidir. 27-yə baxaq. Uyğunluq istiyi, doğruya doğru, yanlışa yanlış. Dərsdə istifadə olunan iş formasını təhsil məqsədinə uyğun seçməlik. Mövzuya uyğun yox. Çünki hansı iş formasını seçir isə bizim məqsədimiz nədir? Onu uyğun da seçməlik. Mövzuya uyğun yox. Hər bir mövzunun özünün məqsədi var. Məqsədə uyğun seçməlik. Doğrunun heç də yanlış yeri olmaz. İl arzında müəllim bütün iş formalarından istifadə etməlidir. Bəli, hər birindən hər birinə müraciət etməlidir. Yəni hər birindən istifadə edə bilərik. Doğrudur. Doğrunun heç də doğru verib, doğrudur. Sinifdə şagid sayı çox olduqda bəzi iş formalarından istifadə etmək çətin ola bilər doğrudur amma yanlışın həddidir seçə bilmərəm. Sonra 4-də deyir bütün siniflə iş zamanı şagidlərə müxtəlif fəaliyyətlər verib, şagidlərə müxtəlif fəaliyyətlər verib. Onlarda yaradıcılıq bacarığını inkişaf etdirmək olar. Onu qruplarla işdə verə bilərəm. Müxtəlif fəaliyyətlər ümumiya qruplarla işdə verilir. Bütün sinifə mən necə müxtəlif fəaliyyət verə bilərəm? Onda daha çox xaos olur onu qəryanlışdır. Yanlışa yanlış dediyi üçün cavab elə 2 4'dür. Baxaq görə hansı variantdır o? 2 4 E bəndidir. 28-ə baxıram. Elir -e -el Venn diaqramının əsasən sual şərhəsinin yerinə yazılmalıdır. Qruplarla işləmək bütün sinifin, yəni kollektivlə işin ortaqcaya haqqını istəyir. Bütün şagirdlərin prosesə cəlb olunmasını təmin edir. Adğurudur. Şagitlər öz templəri ilə işləyir. Biliklərindən daha çox həmin olur. Bu fərdi şahiddir. Çünki özləri işləyir. Şagitlərin kiçik komandalarda fəaliyyət göstərərək tapşırıqları həll etməsi bu qruplara aiddir. Ortak cəhət deyil. Ona görə B-C-ni çıxıram, eləcə də A-D qalır. C bəndidir. Qiymətləndirilməsi zamanı meyarlar əvvəlcədən şagitlərə bildirilməlidir. Ümumiyyətlə hər bir ə, iş formasında qiymətləndirmə əvvəlcədən bildirilməlidir. Cavab A deydi. C bəndidir. 29-a baxıram uğunluq isteyir, qiymətləndirmə zamanı daha çox yoldaş qiymətləndirilməsindən istifadə olunur. budgetə görə bu cütlənlə işdir. Daha çox yoldaş qiymətləndirilməsi cütlənlə işlədi, çünki arıqlıq qiymətləndirmə deyilik sonra fərd daxili intellektli uşaqlar fərd daxili intellektli uşaqlar üçün daha məqsədəuyğundur. Fərd daxildirsə bu fərdi işdir. Eyni bir fəaliyyət bütün sinif əhatə edirsə bu kollektiv işi, yəni bütün siniflə işdir. İndi variantlara baxaq. Aksiya üsulunun tətbiqi zamanı istifadə olunur. Bu bütün siniflərlə işdə nə olur? Yəni kollektivlə. Deməli 3A-dır. Sonra sinifdəki şagit sayının çox olması bu iş formasının keçirilməsinə çətinlik yaradır. Əlbəttə ki, fərdi 2B-dir. Uşaqların rəy vermə qabiliyyəti yüksək olmalıdır. Bu da rəy vermə qabiliyyəti ki, fərd daxilində deyil, kimdədir? Cütlər ilə işdə işte, bir-birinə rəy verməlidirlər. Əməkdaşlıq eləməlidirlər. 1C, 2B, 3A. 30-cu suala baxıram. Müəllim şagidlərə <coughs> öz növbəmi gözləyirəm. Yoldaşlarımı diqqətlə dinləyirəm payıma düşən işi vaxtında yerinə yetirdim kimi ifadələr olan qiymətləndirmək üçün kimi ifadələr olan qiymətləndirmək üçün forma verir. Müəllim dərsi bu iş forması ilə tədris etməklə yaxın inkişaf zonasını inkişaf elətdirir. Əlbəttə ki, bu qruplarla işlədik, çünki yoldaşlarını diqqətlə dinləyir, yoldaşımı desəcək olardı. Yoldaşlarımı deyirdi. Deməli, onun yoldaşı çoxdur. Yoldaşımı desəydi, onda cütlərlən olardı ə e, payıma düşən deyir. Yəni qrupdadsam, onun öz payına düşəndə nəzərdə tutulur, ona görə D bəndi. Və 31-ə baxırıq. Bu iş forması zamanı şagird öz öyrənməsi haqqında dəqiq məlumata malik olur, özü üçün strateji müəyyən edir, özü sözü varsa metaqognitivdir, bu da fərdi işdir. D bəndi. 32-yə baxırıq. Müəllim dərsi tədris edərkən şagidlərə bülbül gözəl oxuduğuna görə qəfəsə salınar, qarğanı ya bayquşu qəfəsdə kim saxlar ki? Sualını ünvalayır. Şagidlər müxtəlif şagidlər müxtəlif fikirləri irəli sürərək dərsə cəlb olmurlar. Yəni dərsə cəlb olmaq qrupta da var, bütün sinifdə də var. Sonra lakin sinifin idarə edilməsi zəyif olduğundan müəllimin seçdiyi iş forması uğursuz olur. Deməli hər, kə, ə, hər kəs öz fikrini irəli sürürdə qarxı uyarılır. O da bütün siniflə iş olmuş olur C bəndi. Amma ə, lakin sözünə qədər olsaydı cavabımız həm qrupla, həm də bütün siniflə cavab olardı. Cədvəlin 33-ə baxıram. Bu iş forması zamanı istifadə edilən qiymətləndirmə e, bu iş forması zamanı istifadə edilən qiymətləndirmə zamanı nəyə ikrəy alın? Eyni zamanda rəy verən şagidə bu prosestdən bəhrələnir. Bax bura kimi cümləm olsa bu cütlərlə nişdi. Amma cümlənin davamı var. Bu iş forması dərs zamanı müxtəlif fəaliyyətləri həyata keçirməyə şərait yaradır. Müxtəlif fəaliyyət varsa, deməli burada artıq qruplarla iş öz əksini tapmış o olur. Bunu yerdən çıxartmayın. Cümləmdə müxtəlif fəaliyyət sözü varsa, bu qruplarla işlə. Çünki hər hər bir qrupa özünə xas bir tapşırıq versən, onu onun iş icra edirlər. Cavab deyibəndi. 34-ə baxıram. <coughs> Yanlış fikri müəyyən edin. Cütlərlə iş zamanı istifadə edilən yoldaş qiymətləndirməsi, şaqit yönümlü qiymətləndirmədir. Doğrudur, uşaqların maraq tələbatı ön planda olur. Sonra fərdi iş formasından istifadə edərkən müəllim ə qarışıqlı qiymətləndirmədən yox. Özünü qiymətləndirmədən istifadə eləyir. Qarışıqlı qiymətləndirmə cütlərlə işlədi. Ona görə B yanlışdır. C-də deyir, fərtdaxili intelekt və introvert xarakter tipinə malik şagitlər cütlərlə iş formasına maraq göstərmir. Göstərmirlər. Fərtdaxililər, hə, bu cütlərlə heçə maraq göstərmir. Doğrudur. Çünki fərtdaxili sevmir axı cütlərlə işi. Sinifin idarə edilməsi zəif olduqda ki, kiçik qrupla iş forması zamanı sinifdə qeyri-işgüzar səs-küy ola bilər. Bəli ola bilər. Yəni e, bu da doğrudur. Sinifdəki sinifin idarə, idarə etməsi zəyif olduqda kiçik qrupla iş formatı zaman sinifdə gərişküzə səsli olurlar. Doğrudur, amma bu bizdən yanlış istəyir. Şagirdlərdə təcrübələrini bölüşmək kimi həyati bacarıqlar formalaşdırma baxımından qrupla iş forması məqsədə uyğundur, çünki müxtəlif fəaliyyətlər öz əksini tapır. Doğrudur, bu da bizdən yanlış istəyir, o da B bəndində olur. 35-ə baxıram. E, Müəllim şagirdlərə natiqlik məharətinə malik olmaq üçün nə etmək lazımdır? suallı ünvan verir. Düşündüklərini yazmaq üçün onlara iş vərəqləri verir. Lakin müəllim hər bir şagidin fəaliyyətinə lazımi qədər maraqlana bilmir və vaxtın məhdud olması hər bir şagidə münasibət bildirməyə mane olur. Deməli vaxt məhdudiyyəti varsa, deməli burada fərdi işdir, fərq daxilində intellektdir, C bəndidir. 36-da deyir ki, müəllim şagidlərdə özünü özünü həm söhbətinin yerinə qoya bilmək, yəni empatiya hissi olması bacarığını formalaşdırmaq üçün şagidlərə verilən mövzü ilə bağlı qarşılıqlı fikir mübadiləsi, qarşılıqlı fikir mübadiləsi hər də var. Üçündə də var, fərdidən başqa hərmsində var. Amma daha çox fikir mübadiləsi bütün siniflə işlədir. İndi burada da daha çox sözü vermir, veriləcəyi qarşılıqlı fikir mübadiləsi verilsə, deməli 1 2 3 4-ü də götürmək, götürə bilər. Bir dənə fərdi çıxaq. C bəndində 37-də dəri uyğunluq gözlənilməmişdir. Müəllim aksion iş usulunda bütün siniflə iş formasına istifadə edir. Aksiyonda nədir? Ən son söyləyən qalibdir. Müəllim bir-bir suallar verir, ən son söyləyən qalib olur. Ona görə burada uyğunluq gözlənilməyib. B bəndində deyir ki, sinkven üsulu bütün siniflə həyata keçirilir, fərdi həyata keçirilir. Ona görə b yanlışdır. Komanda şəklində araşdırma bacarığını formalaşdırmaq üçün qrup cütlərlə iş usulundan istifadə olunur. Yalnız cütlənd yox. Komanda şəklində cütdə də olur qrupda da. Yanlışdır bu da cavab. Bizdən uyğunluq istəyir. Fərdi iş zamanı şagird inkişaf dinamikasını izləməyi öyrənir. Doğrudur. Özü özünün səhfini düzünü tuta bilər. Deyil, doğrudur. Deyildi cavab. E də deyir ki, şagirdlərin çevik qiymətləndirmək üçün müəllim şagirdlərin çevik qiymətləndirmək üçün müəllim iki növbədən məzmunu qiymətləndirir. Xeyr. Şagirdin şagirdin həyata keçirdiyi <coughs> fəaliyyəti müəllim qiymətləndirir. Məzmunu yox. E də yanlışdır. C bəndində 38-ə baxıram. Hansı iş forması hər zaman ekstravert xagitlər üçün əlverişsiz olur? Və əlbəttə ki, Fardır. Çünki ekstravertlər ünsiyyətə meylli olmayanlar, ünsiyyətə meylli olanlardır. Fərdi iş amma ünsiyyətə meylli deyil. Ona əlverişsiz olan da C bəndidir. Amma əlverişli olsa hamısını götürə bilərdik. B, D, E-ni. Tərs sinif odağıdır, elə bu anlaşılır. Tərs sinif modeli var. 39-a baxırıq. Bu klasterə uyğun gəlməyən istəyir bütün sinifləri, şagidlərin prosesə cəlb olunmasını təmin edir. İndi biz bütün siniflər iş variantlarının 4-ü bütün sinifə şol olacaq. Biri amma ayrı olacaq. Çünki bizdən uyğun gəlməyən istəyir. Utancaq şagidlər öyrənmə prosesindən kənarda qala bilərlər də doğrudur. Hər kəs, yəni kollektivlə bütün siniflə olanda utancaq şagitlər qıraqda qalır. Hər kəs cəlb olunması baxımından əhəmiyyətli formadır. Hər kəsin cəlb olunması baxımından əhəmiyyətli formadır. Doğrudur. Şagitlər arasında ünsiyyəti inkişaf elətdirir. Doğrudur. Düzgün qiymətləndirmə meyarı olarsa, obyektiv qiymətləndirmə təmin edilmiş olar. Bəli, qiymətləndirmə doğru olsa, rəyi doğru versək, istədiyimiz nəticəyə də ola bilərik. Introvert şəxsiyyət növünə sahib şagitlər üçün məqsədə uyğundur. Introvert fərdi şaitdir. Bütün sinifdə ekstravert aiddir. Ona görə cavabım B-dir. 40-a baxırıq qırta deyir ki, problemin həlli üçün birgə çalışır. E, birgə çalışır və e, bircə də ki, bir bir həm bir deməli həm ikiyə aiddir və problemin həlli üçün birgə çalışır. Sonra deyir ki, müəllimin monitorinqi mütləqdir. İndi baxaq görək hansı oğlan gələ bilər. Birgə çalışırsa, burada fərdi ola bilməz. Ona görə biri bir görsüz birgəyə aiddir. Ona görə fərdinə çıxıram. A da fərdini çıxıram. Onu çıxdım. Sonra deyir müəllim, 3 e, dəqiqə birdə burada e, bunun cütlərindən də götürə bilərik, qrupdan da götürə bilərik, amma birgə problemin həlli üçün birgə çalışır. Yəni komanda şəklində desəydi qrup götürərdim. Birgə deyirsə cütlərlədir. Ona görə birinci cütdü B bəndi ilə E bəndində çıxıram. Yəni ya C bəndidir, ya D bəndi. Sonra e, variantlara baxıram. 2-də yazır ki, şagit yaradıcılığı yüksək olur. D deyir ki, şagitlərdə özünü özünü həmsöbhətin yerinə qoya bilmək bacarığı formalaşır. Empatiya hissi. Empatiya da hardadır? Bəli, o da cütlənən işdə e, yerini tutmuşdur. Ona görə biz D-ni götürürük. Çünki şagidin yaradıcılığı yüksək olması hamsında ola bilər, amma konkret bilmirik hansıdır. Və davamında deyir ki, ə e, burada bir dəqiqə e, üçüncü də müəllimin monitorinq müəllimin monitorinqi mütləqdir. Yəni qruplarla işdə müəllim monitorinq yoxlama aparır ki, görüm hansı qrupda nəticə necə oldu və e, düzgün qiymətləndirmə meyarın olması vacibdir. Ümumiyyətlə bütün qruplarla, yəni Bütün şformalarda düzgün qiymətləndirmə olmalıdır. Amma C bəndində yazmışdı ki, hər bir şagirdin inkişaf səviyyəsi izlənir. Hər bir şagird fərdiə aiddir. Ona görə elə C bəndi avtomatik çıxır. Ona görə də D bəndi qaldı. 40-cı sualda D idi. Bu qədər. Uğurlar.